dağlanlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. İndi isə ölkəmizdə və dünyada baş verən ən son tibbi yeniliklərlə tanış olaq. Qərib dünyanın elə bir çağına yettik ki, artıq daxili orqanlar da sönü şəklində düzəldirlər, qidalarımızı da indi də İsraildə süni ətin satışı tamamilə leqal oldu və bu barədə İsrailin Səhiyyə Nazirliyi məlumat yayıb. Artıq bu əhali süni əti yeyəcək. İsrail süynin mal ətinin satışını təsdiqləyən ilk ölkə olub. Müvafiq icazə qida texnologiyası şirkəti Alib Farms LTD-yə verilib. Sağlamolun.az saytı xəbər verir ki, bu barədə İsrailin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, yeni qida toyu hüceyrələrindən deyil, iri buynuzlu heyvanlardan alınan kultivasiya hüceyrələrindən hazırlanıb. Məhsul bioloji təhlükəsizlik, həmçinin istehlak zamanı zərərin olmaması üçün bütün lazımi testlərdən keçib. Bütün alamalardan keçdikdən sonra məhsulun İsraildə geniş ictimaiyyətə satışına icazə verilib deyə materialda vurğulanıb. Qurumdan əlavə edilib ki, zülallara qlobal tələbatın artması və canlılardan olmayan məhsulların istehsalının vacibliyini nəzərə alaraq Nazirlik alternativ qida mənbələrinin inkişaf istiqamətində işlər aparır. Ölkəmizdə epidemioloji vəziyyət sabit deyil. Bu barədə ölkəmizin səhiyyə rəsmisi məlumat verib. Baxaq görək onların narahatlığının nədəndir və hansı infeksion yoluxmalar bu rəsmilərimizi belə açıqlama verməyə sövq edir. Hazırda Azərbaycan da digər ölkələrdə olduğu kimi yoluxucu xəstəliklərlə bağlı epidemioloji vəziyyət sabit deyil. Medicalmedia.az xəbər verir ki, bu barədə Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov yay sessiyası çərçivəsində yanvarın 18-də keçirilən ilk iclasında deyib. Onun sözlərinə görə bir çox yoluxucu xəstəliklər baş qaldırır. Qripin ağır növləri yayılmağa başlayıb, qızılcı ilə bağlı problemlər hələ də yaşanır, deyə komitə sədri bildirib. Əhliman Əmraslanov həmçinin onkologiya xəstəliklərinin İcbarət tibbi sığortaya daxil edilməsinin vacib olduğunu da bildirib. Komitə sədri həmçinin icbari tibbi sığortaya stomatologiyanın bütün müayinə və müalicə növlərinin daxil edilməli olduğunu da vurğulayıb. Artıq dərmanları elektron resept olmadan ala bilməyəcəyi bu barədə ölkənin səhiyyə rəsmiləri xəbər verir. Bəs bunlar hansı xəstəliklərə və hansı dərmanlara şamil olunur? Bütün bunların detallını bilmək üçün xəbəri izləməyiniz mütləqdir. Səhiyyə Nazirliyinin Səhiyyənin informasiyalaşdırılması mərkəzinin şöbə müdürü Kəbutar Mövsimlü bundan sonra apteklərdə elektron reseptsiz dərman aldı etməyin mümkün olmayacağını bildirib. Medicalmedia.az saytı xəbər verir ki, Nazirlik rəsmisi deyib ki, elektron reseptdə yalnız tarix şurasının təsdiqləndiyi və dövlət qeydiyyatı alınan dərman vasitələri qeyd olunacaq. Onun sözlərinə görə elektron resept məsələsi dövlət tərəfindən pulsuz dərmanlarla təmin olunan müəyyən kateqoriyadan olan vətəndaşlara şamil edilmir. Bəzi patientlər üçün verilən reseptdə 2 və ya 3 möhür tələb olunur. Bu elektron reseptdə də saxlanılıb. Bundan başqa, elektron reseptdə firma dərmanlarının və ya bioloji aktiv qida maddələrinin yazılması mümkün olmayacaq. O eyni zamanda qeyd edib ki, dövlət tərəfindən pulsuz dərman preparatları ilə təmin olunan şəbəkələrə elektron resept şamil olunmayacaq. Qan qrupunuzu bilirsinizsə, yaxına gəlin, çünki məhz sizdən dünyaya gələn uşaqların intellektual səviyyəsi, bacarığı, elmə və yaradıcılığa münasibəti necədir, bunu öyrənəcəksiniz. Alimlərin maraqlı və yeni araşdırmasını sizə təqdim edirik uşağın öyrənmə qabiliyyəti və istedadı valideyndən ötrülür. Bir çox xüsusiyyətlər yaxın qohumlardan miras alınır. Məlum olub ki, insan genomunu ən yaxşı qoruyan qandır. Bu məsələni araşdıran alimlər məlumatı qavramaq, yadda saxlamaq və çoğaltmaq qabiliyyəti ilə insanın qan qrupu arasında əlaqəni öyrəniblər. Bunun üçün 4 qan qrupunun minlərlə daşıyıcısı tətbiq edilib və müəyyən nəticələr əldə olunub. 1-ci qan qrupu. Məlum olub ki, ən istedadlı uşaqlar 1-ci qan qrupu olan insanlar tərəfindən dünyaya gətirilir. Əgər valideyn Əgər lap əvvəldən uşağın hansısa yaradıcılığı və ya elmə meylli olduğunu aşkar edərsə, gələcəkdə bu qabiliyyətin uşağa dünyada öz yerini tapmasına kömək edə biləcəyi ehtimalı yüksəkdir. Çox vaxt 1-ci qan qrupu olan insanlar musiqi, ədəbiyyat və humanitar elmlərdə istedadlı uşaqlar dünyaya gətirirlər. Həmçinin bu qan qrupunun sahibləri tikintidə və biznesdə uğur qazanırlar. İkinci qan qrupu. Alimlər müəyyən ediblər ki, ikinci qan qrupu olan insanların tənqidi düşünmə qabiliyyətinə malik olan, həmçinin yeni texnologiyaların və proqramlaşdırmaların inkişafı sahəsində uğur qazanan uşaqları böyütmək ehtimalı digərlərinə nisbətən daha çoxdur. Bununla belə, bu valideynlərin bir çoxu uşaqlarını həddindən artıq qayğı və diqqətlə boğurlar. Belə uşaqların əksinə düşünməyə meylli olduğunu, mətkəliy üstünlük verdiyini başa düşmək lazımdır. Onların kövrək daxili dünyasını məhv etmək olmaz. 3-cü qan qrupu. 3-cü qan qrupu olan insanlar çox vaxt yaradıcı və həssas uşaqlar dünyaya gətirirlər. Uşağın istedadını boğmamaq vacibdir, çünki bu uşaqlar tənqidə adekvat şəkildə necə qəbul etməyi tamamilə anlamırlar və uğursuz ifadə edilən bir sözə görə ən sevimli fəaliyyətlərindən belə imtina etməyə hazırdırlar. Uşağa qulaq asmalı və mülayimlik göstərilməlidir. Əks halda onun bütün istedadları öləcək. 4-cü qan qrupu. İstedadlı idmançılar daha çox 4-cü qan qrupu olan insanlarda da olur. Bu insanların özləri uşaqlıqdan çox vaxt fiziki inkişafla maraqlanırlar. İdman sevgisi övladlarına da ötürülür və uşaqlar çox səy göstərsələr böyük uğurlar qazanırlar. 4-cü qan qrupu olan insanlar adətən çempionların valideynləri olur. Çox vaxt deyirlər, əsəbdən artıqladı, əsəbindən yemək yemir, amma artıq bu cümlələr işlənməyəcək. Bilirsinizmisiniz niyə? Çünki yeni araşdırmaya görə Cambridge Universitetinin tədqiqatçıları iddia edir ki, hər əsəbləşən insanın çəkisi 25 qram artırır və fərqi yoxdur, o çox yeyir yoxsa az. Detalları izləyəcəyik. Cambridge Universitetinin yeni araşdırması depressiya əlamətlərinin çoxalması nəticəsində bədən çəkisində artım müşahidə olduğunu sübut edib. Plus One jurnalında nəşr olunan araşdırma çəkki və psixi sağlamlıq arasında əlaqəni sübut edib. Cambridge Tibbi Tədqiqat Qrupunun Epidemiologiya bölməsinin tədqiqatçıları COVID-19 dövründən başlayaraq Böyük Britaniyanın Cambridge şəhərində yaşayan 2000-dən çox insanı tədqiqata cəlb edib. İştirakçılar Humatherapeutics Limited tərəfindən hazırlanmış Bel proqramından istifadə edərək 2021-ci ilin aprelinə qədər 9 ay davam edib. Alimlər stress və depressiyada pis əhvalda olan insanların qidalanmaları zəyif olsa da çəkilərinin artdığını sübut ediblər. Amerika ilə Çin arasında yenədə koronavirus qırğını düşdü. İndi də Amerikalılar, hansısa bazadan Çin aliminin koronavirusla bağlı hansısa məlumatları ümumi bir bazaya daxil etməyinin çox daha əvvəlki tarixə məxsus olduğunu sübut ediblər və onlar iddia ediblər ki, Çin hakimiyyəti düz 2 həftə bu virusun yayılmağını dünyadan gizlədib. Çinli elm adamları ölümcül koronavirusu ölkə hakimiyyətinin bu məlumatı Ümumdünya Səhiyyə Təşkilatına bildirməsindən 2 həftə əvvəl müəyyən ediblər. Bu barədə Amerika Birləşmiş Ştatları Səhiyyə Nazirliyinin məlumatında deyilir. Çinli tədqiqatçı 28 dekabr 2019-cu ildə SARS-CoV-2 strukturunun demək olar ki, tam ardıcıllığını verilənlər bazasına yükləyib. Bu bazanın Amerika Birləşmiş Ştatları hökuməti tərəfindən idarə olunduğu məlum olub. Ekspertlərin fikrincə bu 2 həftə COVID-19 pandemiyası yasna qarşı mübarizədə mühüm rol oynaya bilərdi. Təkcə virusun necə yayıldığını müəyyən etməyə deyil, həm də vaksinlərin və qoruyucu vasitələrin vaxtında hazırlanmasına kömək ola bilərdi. Bu, Çin hökumətinin yaydığı məlumatların düzgünlüyünə dair nə qədər ehtiyatlı yanaşmalı olduğumuzu vurğuluyor, deyə Fred Hutchinson Xərçəng Araştırma Mərkəzinin virusoloqu Chelsea Bloom bildirib. Nəşriyatda qeyd olunub ki, o vaxt Çin səlahiyyətləri Wuhan'dakı epidemiyanı mənşəyi naməlum viruslu pnömoniya kimi qələmə verir belə onun yarandığı toptan satış dəniz məhsulları bazarını məhz həmin vaxt bağlamamışdı. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini Səhiyyə televiziyasında, STV xəbərdə izləyin. Bütün geri dönüşləriniz üçün sizə yenidən təşəkkür etmək istəyirəm. Çünki yazdığınız şərhlər və bəyənmələrin sayəsində biz daha həvəslə çalışırıq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.